Salam əleykum. Demək, məktəbatda belə bir dənə ev təqdim eləmək istəyirəm sizə. Bax, bu gördüyünüz yoldan gəlir içəriyə. Evimiz budur. 2.2 sotun içində 4 otaqlı 118 kvadratlıq mənzildir. Həyətində görürsünüz, əlavə ayaq yolusu var, üstündə çəni var. Bax, gördüyünüz ev budur. Kürsülü 4 otaqlı təmirli mənzildir. Şimdi göstərəcəm içərisini. Təmirlidir, təzə təmirdən çıxıb, yaşayış yoxdur. 4 otaqlı, gördüyünüz bu kuxnasıdır. Sonra gəlirik buradan. Bir otaqlıdır, bax görürsünüz, təmirli mənzildir. Bu koridoru, bu əlavə bir görürsünüz otaqıdır, 4 otaqlıdır. Əla təmir olunur, super təmir olunur. Təmirdən sonra da yaşayış olmayıb. Bu da yolusudur. Bu da bir otaqdır. O ki 4 otaqdır, təmirlidir. Bu da həyətidir. Bütün göstərdim başda. Yaşayış olmadığına görə biraz kos basıbdır. Çıxarışlıdır. Çıxarışı var mənzilin. Qazla suyu, işıq zada çəkilibdir. Alıcısını gözləyirik inşallah.